Bugün sizə çox gözəl bir dua oxumaq istəyirəm. Dua başdan ayağa ilahi mərifətlə doludur. Siz bu duanı elə öz ana dilimizdə də edə bilərsiniz. Allahumma innal istighfara laka ma'al israri alazzambi lu'mun. İlahi, günahda israrlı ola-ola hələ səndən bir bağışlanma diləmək də alçaqlıqdır. Həm günah edirik, həm də Allahdan bağışlanma diləyirik. وَإِنَّ تَرُكِيَ الْاِسْتِغْفَارَ مَعَ عِلْمِي بِسَّعَةِ رَحْمَتِكَ عَجْزٌ Sənin geniş rəhmətə malik olduğunu bilə-bilə, səndən bağışlanma diləməyi tərk etmək də acizlik. فَكَمْ تَتَحَبَّبُ إِلَيَّ وَأَنْتَ الْغَنِيُّ عَنِّي İlahi, sən məndən ehtiyacsız olduğun halda öz nimətlərinlə mənə nə qədər məhəbbət bəsləyirsən? وَكَمْ أَتَبَغَّضُ إِلَيْكَ وَأَنَا الْفَقِيرُ إِلَيْكَ Amma mən sənə ehtiyaclı olduğum halda günahlara bulaşmaqla sənə düşmən mövqeyi sərgiləyirəm. Allah bizə ehtiyacsızdır, amma bizə məhəbbət bəsləyir. Bizim isə Allaha ehtiyacımız var, ona itaatsizlik edirik. فَيَا مَنْ اِذَا تَوَعَّدَ عَفَى Ey o kəs ki, təhdid etdiyidə əff edir. Əgər Allah bizim hər bir xətamıza, hər bir günahımıza görə bizi cəzalandırsaydı, ah, bu dəqiqə nə mən video çəkirdim, nə də siz dinləyirdiniz. وَاِذَا وَعَدَ وَفَى Vəd verdiyidə vədinə vəfalı. Salli alə Muhammedin, sallallahu aleyhi və aleyhi və səlləm. Məhəmmədə salavat yolla. Vəfəəl bi əvləl əmrayni bik. Mənimlə iki işdən sənə daha layiq olanı et. Bu çox incə nüanslı ya, adətən dualarda mövcuddur. İlahi, mənimlə mən layiq olduğum tərzdə rəftar eləmə. Sən layiq olduğun tərzdə rəftar elə.